Bir zikir eləsək Allah bizə nə verər? Bir xeyrindən də deyim hər söhbətimizdəki adam faydasını bilənə daha çox etmək istəyir də. Düzdür? Bəli. Faydaları nədir bəs? Birinci faydası. Diqqət edin. Birinci faydası bundan ibarətdir ki, Allah günahlarımızı silir. Qurtardı? Yox, qurtarmadı. Günahları siləndən sonra yerinə savab yazır. Başqa bir nemətdir vallahi. Bax, onun bir var səhvlərimi silirlər, dilə bağışladıq. Bir də var, yox, səhvin yenə savab yazılır. Başqa bir şeydir. Hədisə bax. Peyğəmbərimiz buyurur, Ma cələsə qovmin yəzkurun Allah əzsə və cəl. Bir qrup insan yığışır, başları zikirlir. Nadahum munadu minəssəma. Göydən mənəvi aləmdən bir səda gələr. Qumu qalxın daha yaxan. Niyə? Fəqət bəddələt səyyiatikum həsənat. Günahlarımız silində heç yerinə savab yazıldı. İlahi, nə gözəl Allahsın sən. İlahi, nə gözəl Allahsın sən. Sildin yerinə savab yazdın. Bunu kim edər ki? Baxın, Allah həm əff eləyən Allahdır, həm də bir adı qafirdir, bağışlayan Allah. Əfflə xufranın fərqi nədir? Gecə namazındakı deyillərə Ələ əf, Allahım, əff elə, əff elə, əffin mənası nədir? Əffin mənası budur. Allah səhv ki əməlləmişəm, bu səhvin müqabilində mənə bir cəza gəlməlidir. Ya bir bəla gəlməlidir. Ya bir nəsə baş verməlidir. İstər mənəvi həyatımda, istər bu maddi aləmdə. İlahi vərəm, Ələ əf, Allah o cəzanı mənə göndər. Cəzanı mənə göndərmə. Buna deyirlər əf. Xufran nədir? Qafir Allahın adlarından biridir. İğfirli Allah mənə bağışla. Qafur Allahın adlarından. O birisi nə deməkdir? Yəni əffivi bildim Allahım. Başqa şey istəyirəm səndən. Nə? Mən səhv eləmişəm. Sən cəza göndərməliydin. Cəzanı ki göndərmədim bildim. Sənə başqa bir söz deyəm. Səhvimi görməməzlikdən gələrsən sən. Yəni, mənim səhvimi görməməzlikdən gələrsən. Elə bir heç eləməmişəm. Heç elə bir heç eləməmişəm. Bax, bu ikinci mərhələdir. Yəni, yenə qayıdaq əvvəlki vəziyyətə də Allah olar. Dost olaq da. İndi səhv eləmişəm də. Cəza vermədim, bildim. İndi istəyirəm əvvəlki vəziyyətə qayıdaq. Necə mənlə dostluydun, istəyirəm yenə dost olaq. Olar mı bu? Allah deyir, mən qafirəm. Əlbəttə olar. Qayıdaq əvvəlki vəziyyətə. Başlayaq sıfırdan yenə. Elə bilə əvvəlincə dost olmuşuq yenə də. Bunu kim eləyər? Nəzərə alınma bir iş yeridir. Biri bir dənə səhv iş gördü. Elə bir səhv iş görüb ki, məsələn, buna cinayət iş açılmalıdır. O yerin müdürü deyir, mənim sənə ən böyük hörmətim budur ki, bu işin üstə düşmədim, cinayət işi də açılmayacaq. Amma daha nə deyilə, deyilə, dur, çıx, get. Əvvəlki vəziyyət qurtardı. Burada işləyə bilmərsən. Ünsiyyətimiz varsa bitdi. Dostluq varsa qurtardı. Allah qafirdi. Cəza vermir heç. Həm də neynir? Həm də deyir ki, bax, əvvəlki vəziyyətə qayıtdıq. Bir pillədə qalxdım yuxarı. Əvvəlki vəziyyətdən daha yaxşı vəziyyətə qayıtdıq. Yəni, nə mənada o günahlar ki etmişdin, cəza verməliydim, cəza vermədim. Görməməzliyidən də gəldim, bu da öz yerində. Üçüncü mərhələ, yerinə savab yazmışam, daha da ünsiyyətimiz gözəlləşdi səndən. Bunu nə yarattı? Bunu zikir yarattı. Elhamdülillah, subhanallah deməyinə gör, nə edir? Bu bir xeyri. Bu, söylədiyim birinci xeyir. Amma ikinci xeyri bu zikrin. İkinci xeyir nədir? İkinci xeyir bundan ibarətdir ki, biz əlimizi açırıq, bəzi ehtiyaclarımızı Allahdan istəyirik, Allahım. Bəli, bəşər. Filan ehtiyacım var, buyur, eşidirəm. Verərsən mənə, buyur, verdim. Bəzi ehtiyaclarımız var, gedirik səcdəyə yadımızdan çıxır. Görsün, gün ərzində fikirləşin ki, namazdan sonra filan duanı eləyəcəm, filan duanı eləyəcəm, yadından çıxır. Yaddan çıxan dualarımız var. İki.
Bəzi dualar da var eləməliyik, amma bilmirik ki eləməliyik. Bəzi neymətlər var istəməliyik, amma yaddan çıxartmışıq, yox, heç bilmirik ki biz bunu istəməliyik. Uzaq görənliyimiz yoxdur. Adam biraz uzağı görən olanda, bir neçə müddət soranı görəndə, orada nə lazımsa indən istəyir. Onlar var, görmürük uzağı. Biz də elə uzaq görmürük. Bəzi istəklərimiz var yadımızdan çıxıb, bir. Bəzi istəklərimiz var, heç bilmirik ki onları istəməliyik, iki. Niyə dedim bunları? Dua ilə istədikləri alacaqsan. Zikirlə unutduqlarını və bir də ki, o şeylər ki istəməliydin, bilmirsən, onları ala bilərsən. Bu da sizə ikinci xeyri. Yəni, bir dənə Subhanallah deyirsən, Allah deyir, nəsə istəyəcəydim məndən, unutmasan, onu da verdim sənə. Bu bir, bir də, iki. Bəzi şeylər ki, var sən istəməlisən, istəmirsən, onları da sənə verirəm. Görürsən, hər dən oturmuşsan, elə bir neymət sənə üstdür ki, heç onu istəməmsən ki sən. Və o necə aldır sən? O sənə bax zikirlərindir. Əhsəndir. O əhsən sənə. O zikirləri kələdin Allah verdi sənə. Hədisin deyim ki məndən çıxsın. Hədis bu İmam Sadiqdən. İnnəllahi əzzə və cəll. Allahımız. Görür ki bir qrup insandır. Mən şəğələ bir zikri. Məşğul olun mənim zikrimə. Ən məsələti. O qədər məşğul olub ki, istədiyini qoyub kənara. Altaytuhu əfzələ ma o'tiyə saili. Heç istəməyib o mən onu, məndən. Ona elə neymətlər verərəm ki, heç istəyənlər, nəsə istəyib vermişəm onlara, ondan daha qiymətli neymətlər verərəm. Diqqət elədiniz. İstəyənə də verərəm, istəməyənə də verərəm. İstəməyənə o istəyəndən daha yaxşısını verərəm. Niyə? Çünki mən zikirləyib. Demirəm, dua eləməyin. Dua ilə yanaşı istəyirəm, deyim, zikr edeyim ki, bəzi istəyirlər bizdə zikrinə alın. Sözümün canı budur. Ya başqa hədis deyim sizə. İnnəl əbd təkun ləhul hacə. Bir bəşər, misal üçün, hacəti var. İləllah, Allaha. Fəyəbdəu bis sənahin. Başlayır Allaha səna eləməyə. Biraz öncə dedim, səna nə oldu? Zikr edir. Elhamdülillah, subhanallah. Nə baş verir? Feyebdeu bisenain aleyh. Həmd sənâ edir. Vəssəlamu alə Muhammed və alə Muhammed. Allahümme salli alə Muhammedin və alə Muhammed. Və Peyğəmbər bunu Əhl-i Beytinə salavat və salam göndərir. Hətta yənsi hacətəhu. Bunu deyəndən sonra hacətini yaddan çıxardır. Fə yuqziyallahu ta'ala min ghayri an yas'alahu ya Allah deyib sən yaddan çıxartdın, mən yaddan çıxartmadım. Falan şey istəmişdim, mən bilirəm. Buyur hacət. Sən yaddan çıxarda bilərsən. Mən niyə yaddan çıxardım ki? Buyur hacət. Diqqət eləndiniz. Zikirlə unutduğunuz hacətləri və yaxud sizə lazım olan hacətlər ola bilərsiniz. Bu da sizə ikinci xeyri. Yəni, zikrin ikinci xeyri. Amma üçüncü xeyri. Üçüncü xeyri. Baxın, zikrin işi yalnız cəzb deyil. Neysə alaq ələ. Bəzi şeylər var, onlar bizdən uzaqlaşmalıdır. Zikir onları dəf edir. Zikrin iki dənə xüsusiyyəti var. Cəzb və dəf. Bəzi şeyləri bizə çəkir, bəzi şeyləri bizdən uzaqlaşdırır. Nəyi bizdən uzaqlaşdırır? Şirk, şək, nifaq. Biz oxlar görürsən, insanın zihnə pis fikirlər gəlir. Deyirəm, özümü bacara bilmirəm. Niyə? Suallar verilir. Yolu nədir? Yolu zikirdir. Bəzi insanın zihnində Allahla bağlı pis fikirlər gəlir. Necə dəf eləsin? Zikir. Zikir onu dəf eləyər. Bir yaxınlaşdı İmam Sadiqə hədisin deyirəm sizə. Yəqəu fi qəlbi əmrun əzim. Qalmışan necə deyim sənə? Hər dənə fikrim elə bir, zeynim elə fikirlər gəlir ki, utanır da deməyə, bəllidir bəzi pis fikirlər gəlir. Ya Allahla bağlı. Neyniyim? İmam Sadiq onu belə buyurdu. Qul la ilahə illallah. La ilahə illallah zikrin deyim. Bax bu zikir. La ilahə illallah.
Həmən şəxsadə Cəmil idi. Qalə Cəmil, kulləmə yəqəu fi qəlbi şeyun. Elə ki, qəlbimə belə fikirlər gəlirdi. Qultu, la ilahə illallah, la ilahə illallah deyirdim. Xəyəz həvə əni, öz fikirlər məni dəf edirdi. Məndən uzaqlaşırdı. Məndən uzaqlaşırdı. Fikir verirdi zikirə, nələr etdi. Həm cəzb, həm dəf. Dördüncü xeyir və bugünkü söhbətimin sonu. O da budur. Zikir insana zövqlə yaşamağı nəsib edir. Həyatdan ləzzət almağı nəsib edir. Aram olmağı nəsib edir. Əz-zikru ləzzətul muhibbin. Zikir Allahın sevənlər üçün xüsusi bir ləzzətdir. Xüsusi bir ləzzət. Subhanallah, gözən qəlbi, ruhun ləzzət alır. Ruhun ləzzəti başqa bir şeydir də. Nədir, nə bilim. Onu yaşayanlar bilir də. Bir yoxluyun sizdə, görün düz diri yoxsa yox. Subhanallah, elhamdülillah. Ruh gör nə qədər ləzzət alır. Sanki bütün vücudunu bürüyür o subhanallah insanın. Bəli. Bugün mən sizə zikrin birinci dərəcəsini dedim. Birinci dərəcəsini. Üç dənə şərtin dedim. Həm səna bir, dua iki, buyruqlara icra etmək, qadağalardan çəkinmək üç. Vəzifələri icra eləmək üç. Və xeyrin danışdım. Dörd dənə sizə xeyir demişəm. Dörd dənə xeyir demişəm. Ki dörd dənə xeyiri də bildiniz. İnsan onları biləndən sonra nə qədər istəyər zikr eləsin.